Zeynep'e Gamze de başa gere bağlar bu gece. Nene Yasin de eder zemzeme ağlar bu gece. Zeynep'e Gamze de başa gere bağlar bu gece. Nene Yasin de eder zemzeme ağlar bu gece. Ahva beyla ya Resulallah, can verip zehra ya Resulallah. Ahva beyla ya Resulallah. Bir de ahva beyla ya Resulallah, can verip zehra. Camiye işreti tenen nenesizler soyacak. Yaralı yarinim ola nece gebre koyacak. Yeri var face eden titriye dağlar bu gece. Yere var face eden titriye dağlar bu gece. Babanın haline nazirdi uşaklar bu gece. Razini Fatime'ne yâre ne eğyâre dedi. Ah ile bu sehedisin deru divare dedi. Sinesi tence gelip derdini mismara dedi. Sinesi tence gelip derdini mismara dedi. Gelse gel kan içim ol yarını bağlar bu gece. Ana Yasin de eder zemzeme ağlar bu gece. Zeynep'e Gamze de başa gere bağlar bu gece. Ahva beyla ya Resulallah. Bir de ahva beyla ya Resulallah. Can verip Zehra. Can verip Zehra ya Resulallah. Can verip Zehra ya Resulallah. Tutiye bağı ezanı kesilip dün nefesi. Tutiye bağı ezanı kesilip dün nefesi. Öz özilendi yura zadelerin dadiresi. Yatın ay ehle Medine, yatın ay ehle Medine, yatın ay ehle Medine. Dahi yok nale sesi, yatın ay. Eller sağlı, eller sağlı. Ağa bir gün geldiler Ali'ye dediler. Ali Can Zehra'ya dedin ya geceler ağlasın ya cünüzler ağlasın. Ali Can Zehra'ya dedin az ağlasın. Zehra yani belə ucadan ağlaydı, səsi qonşuya gedeydi. Yox valla. Birden gördüler sütəmər uşaqlar sütəmmi. Porsecu, porsecu, axırda bir dəfər dedi baba peyğəmbər dedi. Dedi Zəhra ağlasa uşaqlar sütənməz. Hətmən Zəhra ağlı. Gəldir əlini məsələn, Ali Can Zəhra ağlı.
Buyurdu, bəli, atası öləndən hər gün yağlar soğuşu. Ona xahiş elədir, Əli can, imkanı yoksa Zəhraya dönən, ya gecə ağlasın, ya gününüz ağlasın. Əm oğlusu gəldi dayandı bərabərində, Əli can, sözün nə mənədir? Burada əm qızı can, qonşular gəlmişdilər, dedilər Zəhraya dönən, ya gecə ağlasın, ya gününüz ağlasın. Uşaqlarımı sütəmmirlər, sütəmərlər, sütəmmirlər. Ondan oyana yapışar deyəsən Zeynin əlindən gedərdi bir ağacın kölgəsində uzaqda ağlardı. Şəhridən qıraq, ki Beytül Ahzan deyərlər ora. Bir gün gəldi gördü o ağacı da qət eləyiblər. Əyləşdi cüm qabağında, torbağın üstündə. Əli dey, uşaqlar evə gələndə gördü mən sən Hüseynin əbası toza vələşim. Balalarım hardaydınız, babacan, əyləşmişdik torpaq üstündə. Odur ki, bu gecə bax, ona görə bu nakilamı belə yazıb. Tutiye bağı əzanın kəsilibdür nəfəsi, öz-öz ilən deyir o zadələrin dadirəsi. Yatın ay əhl-i Mədinə, yatın ay əhl-i Mədinə, yatın ay əhl-i Mədinə, daxı yox nalə səzi. Yatın ay əhl-i Mədinə, daxı yox nalə səsi. Yumulub bir-birə dəymək o dodaqlar bu gecə. Yumulub bir-birə dəymək o dodaqlar bu gecə. Zeynəbi Qəmzədə başə gərəm bağlar bu gecə. Ahova belə. Can verib Zəhra, can verib Zəhra, ya Rəsulallah, can verib Zəhra.